Azərbaycan vətən müharibəsində qalib gəldi. Ali başkomandanın iradəsi ilə bir yumruğa dönən möhtəşəm xalq tarixə qol çəkdi. Xalq tam yenilənmiş, güclənmiş, milli birlik nümunəsinə çevrilmişdi. Milli birlik Türkün, Talşın, Ləzginin, Rusun, Yahudinin, Kürdün, Udinin və başqalarının yeni adına dönmüşdü. Çalışmışıq ki, həmişə güclü olaq, düşməni əzək, düşmən səngərlərini sıxışdırıb çıxardaq və şükür Allah'a bunu nail olduq. Ermənistanın tərəfində təkcə ermənilər idi, ona görə uduzdu. Azərbaycanı isə bütün xalq qorudu, bizim bütün xalqlar qorudu. Biz bugün fərq edə bilərik ki, biz bu kilsəni erməni faşistlərindən azad edə bildik. Millətçi Ləzgiyəm, fərq yoxdur Ləzgi, Alış, Avar, bir olmuşuq həmişə. Bir olduğuna görə bir yumruq olmuşuq, düşməndi gördü. Hər kəsi gördü, biz nəyə qadir etsə. 44 qalibiyyət və yenilməzlik günü. Dəmir yumruğun gücü barədə Real TV-nin filmi. 11 mart saat 19:00-da Real TV-də.